Rəsmi rəvanın Azərbaycanın ünvanını iddialara əsaslızdır və qəbul edilməzdir. Təxribat fəaliyyəti Erməni silahlı birləşmələrinin qalıqvar tərəfindən törədilib. Bu barədə Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi ndən bildirilib. Son günlər ərzində Azərbaycanın Xocavənd rayonunun Hadrud qəsəbəsi ətrafındakı meşəlik ərazidə qalan Erməni silahlı birləşmələrinin terror və diversiya əməllərinə qarşı Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidməti tərəfindən antiterror əməliyyatı həyata keçirilir. Sözü gedən ərazilər uzun illərdir davam edən Erməni işğalından Azərbaycan Respublikasının silahlı qüvələri tərəfindən bu yaxınlarda azad edilib. Məsələ ilə bağlı Azərbaycanın Dövlət Təhlükəsizlik Xidməti və Müdafiə Nazirliyinin cari ilin 13 dekabr tarixli birgə açıqlamasında ətraflı məlumat verilib öz növbəsində Azərbaycan hökuməti və Rusiya Federasiyasının sülhərəmli heyəti 10 noyabr tarixli üçtərəfli bəyanatın müddiaları əsasında sülhün qorunub saxlanılması üçün bütün lazımi tədbirləri görürlər. Xatırlatmaq istərdim ki, böyük səylər nəticəsində qəbul olunmuş bəyanat tam atəşkəsi və bütün hərbi əməliyyatların dayandırılmasını nəzərdə tutur. Ermənistanı üçtərəfli bəyanatın tələblərinə ciddi riayət etməyə və bundan sonra onun icrasına əngəl törədən destruktiv fəaliyyətdən çəkinməyə çağırırıq. Azərbaycan Rusiya sülh məramlıları ilə birgə əməkdaşlıq çərçivəsində fəaliyyət göstərərək bölgədə sülh və təhlükəsizliyin təmin olunması üçün müvafiq tədbirləri həyata keçirəcək.